Azərbaycan Silahlı Qüvvələrindən bir müddət əvvəl ehtiyata buraxılan Polkovnik Tofiq Orucov qəfil həyatını itirib. Qafqaz Info xəbər verir ki, Tofiq Orucov bugün ürək tutmadan dünyasını dəyişib. Məlumat üçün qeyd edək ki, Tofiq Orucov 1-ci Qarabağ müharibəsində aprel döyüşlərində 44 günlük vətən müharibəsində iştirak edib. 1975-ci il təvəllüdlü zabit bir müddət əvvəl ordu korpuslarından birinin mühəndis xidmətinin rəisi vəzifəsindən azad edilərək ehtiyata buraxılıb. O vətən müharibəsindən sonra vətən uğrunda və Kəlbəcərin azad olmasına görə medalları ilə təltif olunub. Onu da bildirək ki, əslən Laçın rayonunun Fərdaş kəndində olan Tofiq Orucovun atası Mir Yusif Orucov və qardaşı Rafiq Orucov 1-ci Qarabağ müharibəsinin şəhidləridir. Allah rəhmət eləsin.